bizden 15'te 3 ve 15'te 7'ni toplayıp cevaba sadeleştirmeyimiz istənilir. Eğer burada olduğu kimi kesirlerden heç biri karışık ədəd deyilsə ve her ikisinin məxrəci eynidirsə, bu iki kesirin cəminin məxrəci eyni, yəni 15 olacaq. Sürəti isə toplananların sürətlərinin cəmi, yəni 3 üstə gəl 7 olacaq. Bu da bərabərdir 15-də 10. İndi bu kəsri sadələşdirmək üçün 10 və 15-in hər ikisini onların ən böyük ortaq bölənənə bölməliyik. 10-u da 5-ə bölməliyik, 15-i də. 10 böl 5 bərabərdir 2, 15 böl 5 bərabərdir 3. Oldu 3-də 2. İndi bunun niyə belə olduğunu sizə şəkil vasitəsilə izah edəcəm. Gəlin bu düzbucaqlını 15 hissəyə bölək. Ya da qoy bu 15 hissəni başqa cür göstərim. Bu birinci hissə. Qoy bunu kopyalayım, yapışdırım. Bu oldu ikinci hissə. Bu üçüncü hissə. Dördüncü hissə. Bu beşinci hissə. Qoy bunların hamısını kopyalayıb yapışdırım. Oldu 10 hissə. Bir dəfə də yapışdırım. Bu oldu 15 hissə. Təsəvvür edin ki, hansısa şokoladı 15 hissəyə bölmüşük. 15-də 3 nəyə bərabərdir? 15-də 3 bu hissələrin 3-ünə bərabərdir. 1, 2, 3. Oldu 15-də 3. Buna 7, 5-də 1, yaxud bu hissələrin 7-sini əlavə edirik. 1, 2, 3, 4, 5, 6, 7. Görə bilərsiniz ki, narıncı və mavi rəngli hissə 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 hissədir. Yaxud 15 hissənin 10-udur. Gəlin bunun niyə 3-də 2-yə bərabər olduğunu anlamaq üçün bu şokoladı 3-də 1-lərə bölək. Hər 3-də 1-də 5 hissə olar. Gəlin belə edək. 1, 2, 3, 4, 5. Bu oldu 3-də 1. 1, 2, 3, 4, 5. Bu oldu 2-ci 3-də 1. Fikir verin, belə etdikcə 3-də 1-lərin 1, 2-sini götürdük. Bu 3-cü 3-də 1-dir, amma bunu götürmədik. Gördünüz ki, 15-də 10 bərabərdir 3-də 2.